Allahdan istəyirəm ki, bu ayın feyzindən bizi binəsib eləməsin. İlahi, bu ayın hər gününün, hər saatının feyzindən bizi məhrum eləmə. Bu ayda bizi oruç tutan, ibadət eləyən, istiğfar edən bəndələrindən qərar ver. İlahi, başqalarının hacətini rəva eləməyə, müşküllərini həll eləməyə bizi müvəffəq elə. Kimlər ki bizdən dua xahiş eləyiblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzi mərhəmət elə. İlahi, verdiyin nemətlərin qədrini bilməyə, şükrünü yerinə yetirməyə bizi müvəffəq elə. Gələn günlərimizi keçən günlərimizdən xeyirli elə. Ailəmizdən, nəslimizdən, övladlarımızdan Peyğəmbər və əhl-i beytinin düşməni qərar vermə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzi mərhəmət elə. Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Ölənlərimizi qəriqi rəhmət elə. Qalanlarımızı haqqa hidayət elə. İmam Zaman ağanın mübarək